Yağan yağışlar kənd təsərrüfatının əksər sahələri üçün əlverişsiz olub. Mütəxəssislər bildirir ki, düşən yağıntı zərər vericilərin də aktivləşməsinə şərait yaradıb. Bir həftə keçir. Bu vaxtı keçən 3-4 gün sonra həmin bu dara asıb tökülür yerə. Yağış külək vurur. Məhsulumuz da buxarsan yağışın o təncər gətirib. Yağış texamsın vurur, o təncər gətirib. Havaların yağıntılı keçməsi sahələrdə məhsul yığımını ləngidib. Yevlaqdan olan fermer Mahmud Süleymanov deyir ki, aramsız yağan yağışlar səbəbindən 2 hektar sahədə əkdiyi darını vaxtında yığa bilməyib. Fermer bildirir ki, becərdiyi darının dənələri çürüyərək tökülür. Saat biçim vaxtdan keçir, bir 10 günə yaxın bu vaxt keçir. Bunda külək yağış vurduqca həmən bu darı asılı tökülür. Mümkün deyil ki, bunu ya otçalarla çayıb tökmək yerə, bunu ot kimi istifadə eləməlikdə. Vaxtdan keçirdi, bir 10 günə yaxın keçir. Otlaq da basıbdır, ona görə çətinlik çəkirik. Mütəxəssislər deyirlər ki, son günlərdə yağan intensiv yağışlar tək darının deyil, kənd təsərrüfatının digər sahələrinə də mənfi təsir göstərib. Hətta yağan yağışlar sahələrdə ziyanvericilərin çoxalmasına da şərait yaradır. Bu da ən çox tarlalarda özünü biruzə verir. İntensiv yağışlar havanın belə keçməyi təbii ki, kənd təsərrüfatının öz mənfi təsirini göstərməkdədir. Hazırda bilirik ki, qeyd etdiyim kimi taxıl biçini gedir. Dünən ondan qabaqki günlərdə yağan yağış təbii ki, yetişmiş buğda məhsulun sümbüldə qalmamasına şərait yaradır. Sümbülün tökülməni, intensiv tökülməni üçün bir növ şəraitdir. Yevlax Şəhər Kənd Təsərrüfatı İdarəsindən bildirilir ki, yağışlar nəticəsində fermerlərə dəyən ziyanın miqdarı hesablanacaq. Qeyd edək ki, bu il Yevlaxda 10.830 hektar sahədə taxıl əkilib. Onun 5.000 hektarı arpa, 5.330 hektarı isə buğda sahəsidir. Elnarə Nərimanqızı, Nərmin İbrahimova, Xəyyəm Rəsulov, Yevlax.